olaraq hər sözünün əvvəlində və sonunda vurğulayırdı ki, mən Almaniyada olanda, mən artıq Almaniyanı o dayının simasında tanıyırdım. Bəs bu PR-da necədir? Yəni, PR-ın bəhrəsini görmək üçün konkret bir müddət var mı? Ki biz oturaq gözləyəm. Axı sən bir ildə ala biləcəyin nəticəni bunu 3-6 aya sığışdıraraq ala bilmərsən, axı bu yavaş-yavaş olacaq bir addımlarda. Hansı ki PR-ı sən uzun müddətli bir şəkildə etdiyin halda daha yaxşı nəticə almış ola biləcəksən. Hər vaxtınız xeyir olsun dostlar. Şəxsi inkişaf laboratoriyası çərçivəsində bizim növbəti və təkrar qonağımız PR sahəsi üzərinə mütəxəssis və təlimçi Aida Ramizdir. Aida xanım, sizi yenidən salamlayıram. Son iki buraxılışımızda həqiqətən mən o mövzudan zövq aldım və düşünürəm ki, bu mövzunu ölkəmizdə tanıtmaq üçün daha çox təbliğata ehtiyac var. Ona görə düşündüm ki, sizi bir daha bu mövzularda narahat edeyim. Və gecikmədən suallara keçmək istəyirəm. İlk sualım budur ki, bax, bu PR sahəsinin önəmi nədir, vacibiyyəti nədir? Təşəkkür edirəm Orxan bəy, yenidən bu verilişi çəkirik və bu günləri mən sizin yenə qonağınızam. Bu sual əslində yenə mənim üçün çox doğma olan suallardan biridir. Hansı ki, mən bunu belə bir şəkildə başlayacağım. PR əvvəllər keçmiş zamanda kiçik kənd və qəsəbəni əhatə edirdi, daha kiçik ərazilərə əhatə edirdi və buna misal olaraq belə bir şeydir. Bizim üçün ən yaxşı PR mütəxəssisləri, desəz ki, ən yaxşı PR mütəxəssis kimdir? Mən heç düşünmədən deyərəm ki, bu bizim analarımızdır. Niyə bəs bu bizim analarımızdır? Ona görə ki, qızı onun üçün ən gözəli, ən qəşəngi, oğlu isə ən yaraşıqlısı, ən təmizi, ən ağıllısıdır. Bu cür PR-ın nəticəsində, bu cür yaxşı bir şəkildə təqdimatın nəticəsində qızı üçün elçi gəlir, oğlunu isə evləndirə bilir. Və analar davamlı şəkildə övladlarını ən yaxşı şəkildə tərifləyirlər, ən yaxşı şəkildə göstərirlər. Əvvəllər, yəni bundan etibarən kiçik kənd qəsəbəni əhatə edirdi. Bu gün isə artıq PR bütün dünyanı əhatə edir. Bu gün dünyada artıq bizim tanınmağımıza ehtiyac var. Bu gün hamı müəyyən bir hədəf kütləmiz, istədiyimiz kütlə bizi tanınmalıdır. Biz bu hamının məqsədi odur ki, daha yaxşı həyat tərzi yaşasın, daha öz istəklərini, öz hədəflərini, məqsədlərinə doğru yaxşı bir tərzdə yaşasın və bunun üçün də PR-ın hər bir sahədə, hər bir şəkildə önəmi vacibdir. Bu günləri biz açırıq LinkedIn-i, görürük ki, bir saatlıq bir sertifikat proqramında iştirak edib və onu paylaşır. Və yaxud da ki, Instagrama giririk, görürük ki, Facebook-dan və yaxud da hansısa bir proqramlardan istifadə edirək şəkilini paylaşır. Və yaxud da giririk Facebook-a, hər hansı Nietzsche-dən, Frida Kahlo-dan bir götürür cümlə yazır. Yelav Tolstoy'un kitabını oxuyur, oradan bir cümlə yazır və bununla insanları özünə təqdimatını aparır. Bu, təqdimat əsasında olur. Sizə bir hekayə danışacağım. Mən uşaq olanda hansı ki, bir qohumumuz vardı, uzaq qohumumuz vardı. Bu, Almaniyaya getmişdi və davamlı olaraq 3 günlük Almaniya səfər olmuşdu. Davamlı olaraq hər sözünün əvvəlində və sonunda vurğulayırdı ki, mən Almaniyada olanda, mən artıq Almaniyanı o dayının simasında tanıyırdım. Sümeslə tanımırdım, Mercedeslə tanımırdım. O dayının simasında Almaniyanı, hansı ki, o Almaniya haqqında geniş bilgiləri sahib oluna qədər elə bilirdim ki, o dayı deyəndə ancaq Almaniya yada düşür də. Əvvəllər özünü təqdim edən insanlar az idisə, bu günləri özünü təqdim etməyən insanlar çox azdır. Yəni, özünü nə qədər çox təqdim edirsən, özünü nə qədər yaxşı bir şəkildə, dürüst, şəffaf və doğru bir şəkildə, PR-da bu çox önəmli ünsürlərdir, təqdim edirsənsə, bir o qədər də daha çox effektini görmüş olacaqsın. Bugün şəxslərində PR-ın yaxşı aparılması nəticəsində eyni zamanda biznes strategiyasının düzgün PR olmalıdır ki, sənin biznesin daha sağlam şəkildə, daha yaxşı bir şəkildə inkişaf etsin və bu cür sağlam PR-ın, daha doğrusu düzgün strategiyalara əsaslanan PR-ın nəticəsində sən özünü yaxşı bir şəkildə göstərə bilirsən. Bu günləri tutalım ki, nə qədər çox ingilis dili müəllimi məzun olur, Dillər Universiteti ya Pedagoji Universitetindən götürək, bu qədər tutaq 5000 tələbə məzun oldu. Bu 5000 tələbənin hamısı təbii ki, ingilis dili müəllimi olmayacaq, bir qismi olacaq. Amma bunların bir-birindən fərqləndirən nədir, unikallığı nədir, fərqliliyi nədir və yaxud da ki, həkim olsun. Bugün dünyamız artıq tanınma dövrüdür, bugün dünyamız artıq özünü göstərmə dövrüdür.
Amma sən bunu yalan bir şəkildə etməli deyilsən, özünün məqsədlərinə uyğun fərqliliyini göstərərək daha düzgün bir şəkildə təqdimatını etməlisən. Təbii ki, burada da PR mütəxəssislərinə ehtiyac var. Adi bir şey götürək, bizim Facebookda 5000 dost limitimiz varsa, yenə mi deyəcəyik ki, analarımıza gəl bizi təriflə, ki, bizim bu dostluq limitimiz çoxalsın, ya başqa sosial məcralarda götürək ki, limitli olanda. Bizim artıq kimlərə ehtiyacımız var ki, dünyada daha yaxşı şəkildə öz hədəf kütləmizdə PR mütəxəssislərinə ehtiyacımız yaranır. Deməli, Aydın xanım, biz anladıq ki, PR bir növ özünü təbliğat maşınıdır, belə desək. Yəni, PR ilə sən özünün kim olduğunu cəmiyyətə çatdırmış olursan. Bəs görəsən, PR mütəxəssisi olmaq üçün hansısa bir spesifik, xüsusi bir bilik və bacarığa yiyələnmək lazımdır mı, yoxsa bunu hər kəs edə bilər? Düşünürəm ki, PR bacarıqlarının formalaşması və PR xarakterinin ən önəmli formalaşması bizim özümüzdən asılı olan bir şeydir. Amma təbii ki, sənin ən önəmli bacarıqlarından biri ünsiyyətçil olmağın olmalıdır. Sən ünsiyyətçil olmalısan, kommunikasiya sevməlisən, insan sevməlisən, insan görən kimi qaçmalı deyilsən, insanla düzgün ünsiyyəti, düzgün o danışığı tapa bilməlisən, tapmalısan, o insanların o xəttini tutmalısan. Rapid deyirlər ona. Bəli, insan xəttini tutmaq lazımdır. Bu, önəmli bacarıqlardan biridir. İkinci bir məsələ, sən komplekslərin olmalı deyil. Sən bu kompleksləri aşmalısan, sən çərçivələri aşmalısan ki, sən o PR-da ən önəmli hissədir ki, sən hər şey açıq olmalısan, hər şeyə aydın şəkildə yanaşmalısan, hər bir şeyə sən açıq bir şəkildə hər şeyi bacarıq sahibi olmalısan. Və ön yarğılı olmalısan. Təbii ki, PR-da önəmli PR xarakterinin formalaşmasında bir neçə ünsürlər var deyə düşünürəm. Bunlardan birinci ön yarğılı olmalı deyilsən, hansı ki PR etikasını davamlı olaraq qorumalısan, PR etikasından kənara çıxmalı deyilsən, etnosentriklikdən uzaq olmalısın, hansı ki insanları onların siyasi görüşlərinə görə, onların mədəniyyətlərinə görə, geyimlərinə görə heç bir şey nəticəsində onları qınamalı deyilsən. Hamıya düzgün bir şəkildə yanaşma tərzin olmalıdır. Empati məsələsi. Bəli, empati mütləq şəkildə olmalıdır. Davamlı olaraq mütaliə etməli, öyrənməlisən, mütaliə etməlisən, trendlərdən uzaq düşməli deyilsən, araşdırmalısan, oxumalısan, yaradıcı olmaq lazımdır bu tərəfdən. Yəni, sən bir yerdə durmalı deyilsən. Davamlı olaraq özünə nələrsə qatmalısan ki, bu sahənin içərisində sən özünə bir rol tapasan. Heç olmasa bir ipdən tutmağa bacarasan. Deməli, Aydın xanım, bizə həmçinin də aydın oldu ki, bu yaxşı PR-çı olmaq üçün gərək ki, müəyyən bir bilik və bacarıqlar var ki, onlar da hamısını siz sadaladınız. Bəs burada bir məsələ var ki, mən daima insanlarda müşahidə etdiyim bir məsələ var ki, tələskənlik və tez nəticə hasil olmasına fokuslanmaq. Bəs bu PR-da necədir? Yəni, PR-ın bəhrəsini görmək üçün konkret bir müddət var mı ki, biz oturaq gözləyək onu? Aha. Əslində, bu sual mənim yenə ən çox ünvanlanan suallardan biridir ki, hansı ki insanlar səbirsizliyə daha çox meyilli olurlar, daha təmkinli olmağa meyillikləri azaldığından dolayı həmişə istəyirlər ki, gördükləri bir işin və yaxud da ki, hər hansı bir hədəfinin, məqsədinin nəticəsini tez bir şəkildə görsün. Və ən çox da şirkət rəhbərləri və qurum rəhbərlərində belə bir anlayış olur ki, okey, mənə nağıl danışma, mənə nəticəni de. Belə bir cümlə var, nağıl danışma, mənə nəticə ver. Belə bir hal, demək olar, əksər formalaşmış, o daşlaşmış cümlələrdən biridir. Amma PR-da mütləq şəkildə sən strategiyanı qurmaq üçün zaman alan bir şeydir. Mən uşaqda tələskən uşaq idim. Hər şey çalışırdım ki, tez bir şəkildə əldə edim. Mənə babam bir hekayə danışmışdı. Bəlkə siz də bu hekayəni eşitmiş olarsınız və izləyicilər də bu hekayəni hardansa eşitmiş olarlar. Deməli, meşədə iki odun kəsən şəxs olur. Bu odun kəsən şəxsin biri daha digərindən tez gəlir və daha gec gedir və durmadan, dayanmadan, heç özünə vaxt ayırmadan odun kəsməklə məşğuldur. Digər odunçu isə daha gec gəlir, daha tez gedir. Amma vaxtında özünə vaxt ayıraraq, ailəsinə vaxt ayıraraq, daha səbirli şəkildə odununu kəsir. Daha məhsuldar görür. Və nəticədə belə bir qərara olur ki, odunçular, odun kəsənlər. Biz həftə sonunda baxaq görək ki, kim daha çox odun kəsir. Görünür ki, daha gec gəlib, daha tez gedən, özünə vaxt ayıraraq kəsən odunçu daha çox odun kəsmiş olur. O birisi deyir ki, bu necə ola bilər? Mən səndən daha çox vaxt sərf edirəm, daha çox əziyyət çəkirəm. Bəli.
Amma mən nəticədə səndən daha az odun kəsmiş oluram da, o ağac kəsmiş oluram da. O da deyir ki, mən bunu səbirli şəkildə etmişəm, özümə vaxt ayıraraq, ailəmə vaxt ayıraraq, hansı ki bunu zamanla etmişəm, tələsmədən etmişəm və nəticədə burdan görünür ki, daha düzgün şəkildə, daha uyğun bir strategiya həyata keçirtməklə, tələsmədən, düzgün bir strategiyanın arxasıca gedərək, sən daha yaxşı məhsullar nəticə almış olarsan. Bəzən deyirlər ki, bir ili fəaliyyət planı, PR-ın fəaliyyət strategiyasını 3 aya etmək istəyirlər və yaxud da 6 aya etmək istəyirlər. Axı, sən 1 ildə ala biləcəyin nəticəni bunu 3-6 aya sığışdıraraq ala bilmərsən, axı, bu yavaş-yavaş olacaq bir addımlardır. Hansı ki, PR-ı sən uzun müddətli bir şəkildə etdiyin halda daha yaxşı nəticə almış ola biləcəksin. Amma təbii ki, bu biznesə görə dəyişə bilər, bu insana görə dəyişə bilər ki, qısa müddətli ola bilər, uzun müddətli ola bilər. Yəni, bu nisbi anlayışdır, belə desək. Və yaxud da ki, ola bilər ki, bu davamlı PR ola bilər ki, yəni davamlı bu PR-ı ömür boyu geçsin. Bu, hər bir məsələyə görə, hər bir layihəyə görə, hər bir şəxsə görə dəyişir. Mən burada siz danışdıqca bir məsələ toxumaq istəyirəm. Bu, bir misal var, deyir, bir müddət sən brend üçün işləyirsən, sonra ömrün sonuna qədər o brend sənin üçün çalışır. Bu odunçu misalında mən bir şey də əlavə eləmək istəyirəm ki, yəqin ki, o ikinci odunçunun həmçinin aləti çox iti olub və bunun iti olmasına da səbəb onun illərlə bunu itiləyib səbirli şəkildə. Biz sadəcə icebergin üst tərəfini görürük bəzən, amma onun əvvəlinə baxmıraq. Ona görə də mən düşünürəm ki, bu PR məsələsində bəli, şirkətlər başa düşməlidirlər ki, şirkət, fərdi, şəxs fərq etməz. Fərq etməz. Ola bilər bir il içərisində siz çox ciddi iş görəsiniz, amma nəticə görünməyə bilər. Bu deməkdir ki, nəticə yoxdur. İkinci ilin elə ilk ayında siz o birinci ildə də o görmək istədiyiniz nəticənin iki qatını görəsiniz. Bəli. Mən bunu öz şəxsi həyatımdan, daha doğrusu peşəkar kariyeramda, hər halda mən çox da bu şəkildə PR nəzərindən baxıb eləməmişəm düzdür nəzər olaraq, amma hesab edirəm ki, eləmişəm özüm də bilmədən. Və siz də ona qeyd edirsiniz ki, bəli, PR-da belə deyil. Yəni, çağırdıq 3 aya, nəticə, satış çox almasa, deməli, PR özü işini görməlidir. Bəli, PR-ın oturuşması üçün kifayət qədər struktural və institusional işlər görməlidir. Çox sağ olun, Ayda xanım. Bir, iki sualımız daha var. İnşallah onu da növbəti buraxılışda mən sizə verəcəm. Təşəkkür edirəm. Çox sağ olun.